İslandiyada təbiətin sınağındadır. Vulkanik mənşəli ada ölkəsi zəlzələdən sonra vulkan təhlükəsi ilə üz-üzə qalıb. Vəziyyətlə bağlı hökumət tədbirlər görməyə başlayıb. İslandiyada hər an vulkan püskürə bilər. Son günlər İslandiyada yüzlərlə zəlzələ baş verib ki, bu da Grindavik sakinlərinin şəhəri tərk etməsinə gətirib çıxarıb. Baş verən ən güclü zəlzələ 5.2 bal gücündə olub. Hökumət vulkan püskürməsi ehtimalı ilə fövqəladə vəziyyət elan edib. Deyərdim ki, bu son dövrdə üzləşdiyimiz ən böyük təbiət hadisələrindən biridir. 4000-ə yaxın sakini olan şəhər artıq təxliyə edilib. Bu, seismik aktivliyin qısa müddət ərzində çox sürətlə inkişaf etməsindən xəbər verir. Yerli sakinlər də vulkanın hər an püskürməsindən narahatdır. Vulkan təhlükəsi ilə yaşamaq çox qəribə hissdir. İlk dəfə eşidəndə göz yaşlarımı saxlaya bilmədim. Deyərdim ki, bu keçirdiyim ən gərgin 24 saatdır. Xatırladaq ki, son dəfə İslandiyada ən böyük Eyjafjallajökull vulkan püskürməsi 2010-cu ildə olub. Həmin vaxt təbiət hadisəsi Avropa və Şimali Amerika arasında hava nəqliyyatını çətinləşdirmişdi. Nəticədə 100 mindən çox aviareys ləğv edilmişdi.